Kainat və Günəş sistemi və Kainat Günəş sisteminin yaranması dərsi olacaqdır. Gəlin başlayaq. Birincisi baxaq görək kainat nədir? Kainat və yaxud da ki kosmos. Yəni sonsuz bir obyektdir kainat. Biz burada qalaktikalar arası boşluqlar, ulduzlar, planetlər, onların təbii peykləri, meteoritlər, asteroidlər, kometlər, hətta ən kiçik atom zərrəciklərini belə kainatın daxilində görə bilərik. Bizim galaktikamız, yəni bizim mövcud olduğumuz galaktikanın adı Süd yolu galaktikası hesab olunacaqdır. Gəlin qeyd eləyək. Süd yolu və yaxud da Samanyolu. Galaktikaya başqa cür də Kəhkəşan da deyilir. Belə, Süd yolu galaktikası, Samanyolu galaktikasında biz yaşamış olacağıq. Galaktikalar öz formalarına görə spiral formasında, linza şəkilli, elliptik və formasız ola bilər. Yəni galaktikaların formaları spiral formalı, linza şəkilli, elliptik və formasız ola bilər. Bizim galaktikamız, yəni Süd yolu, Samanyolu spiral formasında olan bir galaktika hesab olunmuş olacaqdır. Bizim galaktikamızın mərkəzində Günəş dayanır və onun da ətrafında 8 dənə planet və başqa səma cisimləri də var ki, asteroidlər, meteoritlər, kometlər məhz bizim bu galaktikamıza daxil olmuş olacaqdır. İndi hamısı haqqında ayrı-ayrılıqda məlumat verəcəyik. Bir də kainatın yaranması haqqında fikirlər, kosmogonik nəzəriyyələr hesab olunurlar və Günəş sisteminin yaranması haqqında ilk fikir 18-ci əsrdə Immanuel Kant və Pierre Laplace-a aid olubdur. Neçənci əsrdə? 18-ci əsrdə Immanuel Kant və Pierre Laplace nəzəriyyəsi olub. Bəli, onların fikrincə Günəş sistemi yaranıbdır 4 ya da 5 milyard il bundan əvvəl. Və Günəşə bənzər bir cismin parçalanması və ondan ayrılan qaz və toz hissəcikləri ilk öncə nəhəng həlqələr yaratmışdı deyir. Sonra deyir ki, həlqələrdə maddələrin sıxlaşması nəticəsində planetlər, asteroidlər və digər səma cisimləri yaranmışdı. Bu fikirlər, yəni bu alimlərin fikri bu cürdür. Və alimlər belə hesab edirlər ki, yer kürəsi əvvəlcə qızmar halda olmuşdu. Üst hissəsi tədricən soyumuş, daxili hissələri isə ərinti formasında qalmışdı. Bunu da nə ilə əlaqələndirirlər? Hal-hazırda da müasir dövrdə də vulkan püskürmələrinin olması ilə. Yəni vulkan püskürmələrinin olması məhz deyir ki, məsələn yerin daxili hələ də qaynar qaldığına görə, ona görə vulkan püskürür, maqma yer səthinə çıxır. Bununla əlaqələndirmiş olacaqlar Immanuel Kant və Pierre Laplace. İndi keçək, daha sonra 20-ci əsrdə yeni bir nəzəriyyə, yeni kosmogonik nəzəriyyə irəli sürəcəkdir. Schmidt və Fesenkov. Bunların nəzəriyyəsinə görə isə, yəni buluddan, kosmik bir buluddan, soyuq, buludun sıxılması ilə yaranıb. Qaz toz hissəcikləri deyir, əvvəlcə diş şəkilli buluddan əmələ gəlibdir. Bundan sonra sıxılma baş veribdir və bu qaz toz hissəciklərinin birləşməsi ilə ilkin deyir, asteroidlər yaranıb. Asteroidlər yaranandan sonra onlar birləşərək ilkin soyuq yeri, yer planetinin yaranmasını söyləyirlər. Yəni, burada disk şəkilli bulud ifadəsini yadımızda saxlamalıyıq. Disk şəkilli buluddan əmələ gəlibdir. Deməli, bu deyir ki, bu buluddan, bunun parçalanması nəticəsində ayrılan qaz toz hissəcikləri ilk olaraq asteroidlər əmələ gətiribdir. Daha sonra asteroidlər də birləşərək ilkin soyuq yeri və digər planetləri yaradıbdır.
Şmidit və Fesenkov niyə bu qərara gəlirlər? Çünki 20-ci əsrdə yerin daxili hissələri araşdırılır, öyrənilir ki, hər yerdə, məsələn, Immanuel Kantla Laplace'ın dediyi qədər qaynar, lavalı bir yer deyil. Yəni, elə yerlər var ki, orada maddələr kip formadadır. Bunun əsasında söyləmiş olacaqlar. Müasir dövrdə isə alimlər elə düşünürlər ki, kainat böyük bir partlayış nəticəsində əmələ gəlib və biz bu partlayışa Big Bang nəzəriyyəsi deyəcəyik. Yəni, indiki nəzəriyyəmizdə Big Bang. Big Bang nəzəriyyəsi. Big Bang nəzəriyyəsinə görə, baxın, birincisi Immanuel Kant və Pierre Laplace'a görə 4-5 milyard il əvvəl deyir yaranıbdır. Yer və bizim Günəş sistemimiz. Amma Şmidit Fesenkova görə isə 6-7 milyard il bundan əvvəl yarandığını söyləyirlər bunlarda. Amma Big Bang nəzəriyyəsinə görə isə 13,8 milyard il bundan əvvəl yarandığı söylənilir. Kainat Günəş sisteminin. Və deyir ki, birincisi bu zaman singulyar vəziyyətdə dayanan bir cisim ani anda partlayır və partlama nəticəsində ilk öncə, yəni Big Bang baş verəndən sonra kosmik relikt şüalanma olur. Kosmik relikt şüalanma. Bunu əzbər bilmək lazımdır. Yəni Big Bang baş verdi. Singulyar vəziyyətdə dayanıqlı, sonsuz sıxlığa malik olan o cismin parçalanması nəticəsində birincisi kosmik relikt şüalanma baş verir. Daha sonra gəlir qaranlıq dövr. Qaranlıq dövr olur. Sonra ilk ulduzlar yaranır deyir. Daha sonra yaranacaq deyir ki, ilk qara dəliklər. Daha sonra yaranacaqdır protogalaktikalar. Yəni ilkin galaktikaların qovuşması, sonra isə müasir galaktikalar. Müasir galaktikalar əmələ gəlmiş olacaqlar. Big Bang nəzəriyyəsinə görə isə düşünülür ki, kainat, Günəş sistemimiz 13,8 milyard il bundan əvvəl yarandı. Singulyar vəziyyətdə, vəziyyətdə dayanan, yəni singulyar vəziyyətdə yəni sonsuz bir sıxlığa, temperatura malik olan bir nöqtədən, singulyar vəziyyətdə dayanan bu nöqtədən partlayış baş verir. Nəticədə isə kainat, Günəş sistemimiz yaranmış olacaqdır. İndi burada qeyd eləmək istəyirəm ki, mən kainat, Günəş sisteminin yaranması, Big Bang nəzəriyyəsi, yəni iki cür yanaşma var bu Big Bang nəzəriyyəsinə. Bir qrup alim deyir ki, kainat getdikcə genişlənir. Bir qrup alim isə deyir, kainat getdikcə sıxılır. Kainat getdikcə genişlənir ifadəsini deyən ən məşhur Big Bang nəzəriyyəçisi Stephen Hawking'dir. Hawking deyir ki, kainat getdikcə təbii ki, genişlənməlidir. Əgər deyir genişlənməsəydi, biz hadisələrin tərsinə baş verdiyini görərdik. Məsələn, stolun üstündən düşüb sınan bir fincanın yenidən birləşdiyini görə bilərdik. Ya insanlar deyir ki, qocalıqdan cavanlığa doğru gedərdi əgər kainat sıxılsaydı. Demək genişlənir ki, biz məsələn cavanlıqdan qocalığa gedirik ya da düşüb sındısa da bir nəsə onu biz görə bilmirik. Stephen Hawking deyir, hətta biz bu kainatda yaşayan tək varlıqlar deyilik. Bizdən başqa varlıqlar da mövcuddur. Bunlara yad planetlilərin olduğunu söylüyor. Yad planetli. Və deyir ki, onlar bizdən dəfələrlə güclü varlıqlardılar. Əgər yer kürəsinə onların gəlməsi olarsa da deyir, o zaman nə vaxt ki, Avropalılar Şimali Amerikaya gedəndə yerli əhalini hansı aqibət gördü, hansı aqibət gözlədisə, nələr gəldi başlarına, eyni hadisələr deyir, yer əhalisində başına gəlir. Çünki yad planetlər insanlardan dəfələrlə güclü varlıqlardır. Bunu belə söyləmiş olur Stephen Hawking.
İkinci yanaşmanın tərəfdarları isə deyirlər ki, xeyr, kainat getdikcə sıxılır. Kainat getdikcə sıxılır və müəyyən bir zaman keçdikdən sonra deyir, o minimal bir ölçüsünə çatacaq və məhv olacaq. Amma Steve Hawking isə deyirdi ki, kainat getdikcə genişlənir və ona görə də baxın biz hər şeyi indiki vəziyyətdə yaşayırıq. Yəni qocalığa doğru gedirik. Əgər deyir sıxılsaydı tərsinə baş verərdi hər şey. Ümid edirəm ki, bunu anladıq. Big Bang və digər nəzəriyyələr. İlk nəzəriyyə, sonra ikinci, sonra da Big Bang nəzəriyyəsi. Baxın, burada biz böyük partlayışdan sonra baxın ilk qara dəliklər gördük. Qara dəlik nəzəriyyəsi Wellerə aiddir. Kainatın inkişafı haqqında nəzəriyyələrdən biri də qara dəlik nəzəriyyəsidir. Və qara dəlik anlayışını ilk dəfə 1967-ci ildə, gəlin burada qeyd eləyək, qara dəliklər anlayışını ilk dəfə 1967-ci ildə Weller elmə gətirmiş olacaqdır. Qara dəlik deyir, kainatın çox güclü qravitasiya sahəsinə malik olan xüsusi bir hissəsidir. Orada qravitasiya cazibəsi o qədər güclüdür ki, deyir, işıq sürəti ilə hərəkət eləyən obyektlər belə qara dəlikləri tərk edə bilməz. Qara dəliklər deyir, əbədi deyirlər, buxarlanmaq qabiliyyətinə malikdirlər və ilk dəfə səmada qara dəlik 2019-cu ildə 8 teleskopla ölçüldü, görülə bildi və o qədər deyir, böyük bir sahəyə malik idi ki, ona monster, əjdaha adı verildi. Əjdaha adı verilmiş olacaqdır. Və sonsuz qravitasiya, cazibə qüvvəsinə malik olan kainatda xüsusi yerlər, qara dəliklər adlanmış olacaqdır. Kainat Günəş sisteminin yaranması haqqında bu fərziyyələr bizə çox lazım olacaqdır və biz bununla bağlı bir neçə suallar görmüş olacağıq. Ona görə də bu dərsə təkrar baxıb yenidən nəzərdən keçirmək lazımdır. İndi keçək səma cisimləri, planetlər, bunlar haqqında danışmağa. İlk öncə bunu təmizləyək. Biz bilirik ki, bizim qalaktikamızda sonsuz, deməli, bizim qalaktikamız nə formalı oldu? Spiral şəkilli oldu. Və bizim qalaktikamızın mərkəzində dayanan cisim nədir? Günəş. Biz bunu nə zaman sübuta yetirildiyini demişdik. Heliosentrik nəzəriyyə 1543-cü il Nikolay Kopernik tərəfindən sübuta yetirilmişdir ki, mərkəzdə Günəş dayanıb, planetlər isə Günəşin ətrafında neynirlər? Hərəkət edirlər. Və onların bu hərəkət xətləri orbit xətti hesab olunmuş olacaqdır. Və onu qeyd eləyək ki, bizim qalaktikamızda ulduzlar da mövcuddur. Ulduzlar da rənglərinə görə bir-birlərindən fərqlənmiş olacaq. Özündən işıq, şüa, istilik saçan səma cisimləridir ulduzlar. Onlar da ölçüsünə, parlaqlığına görə bir-birindən fərqlənmiş olacaqlar. Biz bilirik ki, böyük və kiçik ayı bürclərinin ulduzları var. Bunlardan da ən məşhuru kiçik ayı bürcünün ən parlaq ulduzu Polaris ulduzudur və biz ona qütb ulduzu demiş olacağıq. Polaris. Qütb ulduzu. Bilirik ki, 90 dərəcəli şimal qütbündə maksimum bucaq altında biz qütb ulduzunu görə bilərik. Qaydaq indi yenidən Günəşə. Günəşdə biz bilirik ki, Günəş, yəni bizim qalaktikamızda ən böyük cisimlərdən biridir. Onun ümumiyyətlə səthində temperatur 6000 dərəcəyə çatır. Ümumi onun diametri yerin diametrindən dəfələrlə böyükdür. Yəni, yerin diametrindən 110 dəfə böyükdür. Biz bilirik ki, yerin diametri nə qədərdir? 12756. Günəşin diametri yerin diametrindən 110 dəfə böyük olmuş olacaqdır. Yerlə Günəş arasındakı məsafə, biz bilirik ki, Günəşin ətrafında birinci Merkuridir, sonra Venera, sonra da Yerdir. Yerlə Günəş arasındakı məsafə 150 milyon kilometrdir.
Bu isə bir astronomik vahid hesab olunur. Yəni bir AV hesab olunmuş olacaqdır. İstənilən planetin bir Günəşlə məsafəsini tapmaqdan ötürü AV-sini, həmin o planetin AV-sini, yəni astronomik vahidini 150 milyona vuranda Günəşlə həmin planet arasındakı məsafəni tapmaq mümkündür. Sonra qeyd eləyə bilərik Günəşin üzərində temperaturun aşağı olduğu yerlər Günəş ləkələri adlanır. Günəş fəallığı isə Günəşin üzərində baş verən bütün fiziki kimyəvi dəyişikliklərə Günəş fəallığı deyəcək. Yəni onun üzərində baş verən fiziki hadisələrin cəminə, məcmusuna Günəş fəallığı deyilmiş olacaqdır. Bir də kosmik fəzadan yer səthinə, məsələn, doğru irəliləyən müəyyən Günəşin səthindən qopan şüalar, istilik ya da maqnit anomaliyaları Günəş küləyi adlanmış olacaqlar. Məsələn, biz indi gələk maqnitdən danışaq. Maqnit meyl bucağı var ki, biz onun yerin qütbləri birləşdirən meridianlarla 11,5 dərəcəlik meyl bucağı yaratdığını bilirik. Gəlin indi yer kürəsini ayrıca çəkək. Yer kürəsində biz bilirik ki, şimal və cənub maqnit qütbləri vardır. Şimal maqnit qütbünün koordinatı 86 dərəcə şimal enliyi, 151 dərəcə qərb uzunluğudur. Bu yeni 10-cu sinif dərsliyində verilən koordinatı 151 dərəcə qərb uzunluğu. Amma əvvəllər 86 şimal enliyi 172 dərəcə qərb uzunluğu yazılırdı. Amma maqnit qütblərinin yeri bilirik ki, sabit deyil. Onlar hər il 5-6 kilometr şərqə və qərbə doğru hərəkət edə bilərlər. İndi gələk cənub maqnit qütbünü deyək. Onun koordinatı 64 dərəcə cənub enliyi və 135 dərəcə şərq uzunluğu olmuş olacaqdır. Cənub maqnit qütbünün coğrafi koordinatıdır və şimal maqnit qütbü Kanada Arktik arxipelağında, cənub maqnit qütbü isə deməli Antarktidada Hind okean sahillərində yerləşmiş olacaqdır. Bu iki maqnit qütbünü birləşdirən meridian maqnit meridianı hesab olunur. Biz bilirik, coğrafi qütbləri meridianlar birləşdirirdi, düzdür? Bizim bildiyimiz meridianlar coğrafi qütbləri birləşdirirdi. Amma maqnit qütblərini birləşdirən meridiana nə dedik? Maqnit meridianı dedik. Və o coğrafi qütbləri birləşdirən meridianla 11,5 dərəcəlik meyl bucağına malikdir. Ona görə deyirik ki, maqnit meyl bucağı 11,5 dərəcədir. Bir də onu qeyd eləyək ki, maqnit meridianı şimalda, yəni Arktikada yerin mərkəzinə doğru, Antarktidada isə yerin səthinə yönəlmiş olacaqdır. Və onu da qeyd etmək istəyirəm ki, fizika qanununa görə eyni adlı qütblər bir-birlərini dəf edir, müxtəlif adlı qütblər isə bir-birlərini cəzb edir. Ona görə şərti olaraq şimal maqnit qütbünə cənub, fizika qaydasına görə, cənub maqnit qütbünə isə şimal deyilir. Niyə? Çünki baxın, bu cənub qütbüdür, bu isə şimal qütbüdür, düzdür? Şimal qütbü, əgər bu da şimaldırsa da eyni adlıdırlar, bir-birlərini neynəməlidirlər? Dəf etməlidirlər. Ona görə şərti olaraq biz buna nə deyəcəyik? Cənub maqnit qütbü deyəcəyik. Cənubda da bu cənubdur, bu da cənub olsa əgər, bunlar bir-birlərini dəf edərlər. Ona görə baxın, bura şərti olaraq nə deyirik? Şimal maqnit qütbü demiş olacağıq. İndi gəlirik, biz deyək ki, kompas. Kompasın əqrəbləri maqnit qütblərini göstərir. Bu kompasın əqrəbi. Kompasın əqrəbləri nəyə göstərir? Maqnit qütblərini göstərmiş olacaqdır. Əgər kompasın əqrəbi maqnit qütbünə yaxınlaşarıqsa da işləməyəcək. Və yaxud da müəyyən metallar var ki, onları görəndə işləməyəcək. Bu hansı metallardır? Dəmir, nikel, kobalt və titan. Bunları görəndə kompasın əqrəbləri işləməyəcək. Və biz bu zaman deyəcəyik ki, nə baş verir? Maqnit anomaliyası baş vermiş olacaq. Kompasın əqrəblərinin işləməməsi maqnit anomaliyası deməkdir. Bunları da törədən hansı metallar olacaq? Dəmir, nikel, kobalt, titan. Bu metallara da ferromaqnit metallar deyilir. Ferromaqnit
metallar deyiləcəkdir. Hə. Bir də məsələn tutaq ki, dəmir yataqlarının olduğu yerlər. Azərbaycanda Daşkəsən ərazisi və yaxud da dünyada Kurskdur, Krivoy Rogdur, dəmir yataqları harda varsa da ya da Qazaxstanda Qustanaydır. Bu dəmir yataqlarına yaxın olan yerlərə gələndə maqnitin, yəni kompasın əqrəbləri işləmir. Bu da maqnit anomaliyasının baş verdiyini göstərmiş olacaqdır. Bir dənə nəzəriyyəni qeyd etmək istəyirəm. Günəşlə bağlı Çijevski nəzəriyyəsi vardır. Əvvəl 10-cu siniflər kitabında qeyd edilirdi bu. Çijevski. 10-cu sinif kitabında qeyd edilirdi. Çijevski nəzəriyyəsinə görə deyir ki, günəşin üzərində baş verən hər hansısa güclü partlayışlar ya da ki, günəşin üzərində baş verən hər hansısa bir dəyişikliklər zamanı yerdə də deyir, hər hansısa bir güclü dəyişiklik baş verir. Deyir, günəş üzərində baş verən hər bir fiziki, kimyavi dəyişiklik yerdə insanların psixologiyasına təsir göstərir. Ona görə deyir, məsələn, günəşin üzərində ən güclü partlayışların müşahidə edildiyi illərdə yerdə də müharibələr olub, ya terror aktları olub, ya hər hansısa bir təhlükəli təbiət hadisəsi baş vermişdir. Yəni, o günəşlə yerdəki hadisələri əlaqələndirmişdir Çijevski öz nəzəriyyəsində. Belə dostlar, indi keçək planetlərə. Planetlər biz bilirik ki, iki qrupa böləcəyik. Daxili və xarici planetlər. Daxili planetlər Merkuri, Venera, Yer, Mars. Xarici planetlər isə Yupiter, Saturn, Uran, Neptun olmuş olacaqdır. Gəlin indi planetlər qeyd edək. Bu niyə silinmir? Buranı təmizlədik, oranı təmizləyərəm sonra. Deməli, planetlər, daxili planetlər və bir də xarici planetlər. Daxili. Daxili planetləri biz deyəcək hansılar olacaq? Merkuri, Venera, Yer və Mars. Xarici planetlər isə Yupiter, Saturn, Uran və Neptun olmuş olacaqdır. Daxili planetlərin xüsusiyyətləri nədən ibarətdir? Daxili planetlər Günəşdən məsələn daha yaxın yerləşdiyinə görə Günəş ətrafında daha sürətlə fırlanacaqlar, amma öz ox ətraflarında gec fırlanacaqlar. Deməli, daxili planetlərin əlamətlərindən biri nə oldu? Günəş ətrafında sürətli, amma öz oxları ətrafında gec fırlanacaqlar. Amma xarici planetlərdə isə bu əksinədir. Xarici planetlərdə isə Günəş ətrafında gec fırlanacaqlar, öz oxları ətrafında tez fırlanmış olacaqlar. Daxili planetlər əsasən bərk maddələrdən, dəmirdən, silisyumdan, bərk maddələrdən təşkil olunmuşdur. Amma xarici planetlər isə əsasən qazlardan təşkil olunmuşdur. Hidrogendən, heliumdan təşkil olunmuş olacaqlar. Daxili planetlərin ölçüləri kiçikdir, lakin kütlələri, həcmləri çoxdur. Xarici planetlər isə ölçüləri böyükdür, amma həcmləri az hesab olunacaqdır. İndi gələk hər bir planet haqqında ayrı-ayrılıqdan məlumat verək. Birincisi, məsələn, başlayacağıq Merkuridən. Merkuri öz oxu ətrafında bayaq da qeyd etdik ki, həddindən artıq yavaş fırlanan bir planetdir. Və onun üzərində Nizami Gəncəvi adına krater vardır. Ümumiyyətlə, səthi çox nəhəng çöküntülərdən, kraterlərdən təşkil olunmuş olacaqdır. Merkurinin ümumiyyətlə atmosfer qatı çox zəifdir və ona görə günəşdən gələn səhər-səhər temperaturun çox yüksək olmasına səbəb olur. İstilik çox artır, günəşə də yaxındır deyə. Harsa 470-480 müsbət Selsi qeydə alınır. Amma axşam isə
-170 Selsiyə qədər temperatur aşağı düşməyə başlayır. Amma Günəşə ən yaxın, ən birinci planet o hesab olunmuş olacaqdır. Sonra keçək ikinci Venera. Venera Dan ulduzu ya da Zöhrə ulduzu adlanır. Şərqdə biz ona Zöhrə deyəcəyik, Dan ulduzu deyəcəyik şərq ölkələrində. Və Venera məhəbbət və gözəllik tanrısıdır. Miflərdə, Yunan-Roma miflərində Venera. Bir də onu qeyd edeyim ki, Venera ay və günəşdən sonra səmada ən parlaq səma cismi, göy cismi hesab olunur. Və Veneranın özündə də səhər-səhər temperatur çox yüksəkdir, gündüz müddətində 475 Selsi. Gecədə isə artıq -105 Selsiyə qədər temperatur aşağı düşmüş olacaqdır. Yəni temperatur çox dəyişir. Yəni temperatur amplitudası çox yüksəkdir. Gəlirik 3. Yeganə yaşamın, həyatın mövcud olduğu planet. Bu yerin ölçüləri və onun cazibə qüvvəsi ilə əlaqəlidir. Yəni yerin ölçüsü, cazibə qüvvəsinin olması, sıx atmosfer qatının olması orada yaşamın mövcud olmasına səbəb olmuş olacaq. Suyun, həyatın, atmosfer qatının olması ilə əlaqəli olaraq yeganə yaşam planeti yer hesab olunacaqdır. Sonra gəlirik ən sonuncu daxili planetimiz Mars. Bu səmanın qırmızı planeti də adlanmış olacaqdır. Karbon qazı burada üstünlük təşkil etmiş olacaqdır. Burada Nadir İbrahimov adına bizdə krater mövcud olacaqdır Mars planetində və bizim ümumiyyətlə galaktikamızın ən hündür dağı, ən böyük dağı məhz Olimp dağı Marsda yerləşmiş olacaq. 25 kilometr hündürlüyü vardır. NASA'nın son məlumatlarına görə artıq Marsda da yerdəki kimi həyat mövcud ola bilər. Bunun üzərində araşdırmalar aparılır. Marsın 2 peyki var, Phobos və Deimos. Baxın, Merkuri və Veneranın peyki yoxdur. Yerin bir peyki var, aydır. Marsın peyki isə Phobos və Deimosdur. Deimos. Bu Marsın 2 dənə peyki olacaqdır. Keçək indi xarici planetlərdən və ən böyük planet hesab olunan Yupiterə. Yupiter böyükdür, amma içərisi dedik ki, xarici planetlərin nədən ibarətdir? Qazlardan təşkil olunmuş olacaqdır. Və onu da qeyd etmək istəyirəm ki, Yupiter və baxın, Marsın arasında ən çox asteroidlərə rast gəlinmiş olacaq. Ən çox asteroidlər sonuncu daxili planetlə ilk xarici planet arasında rast gəlinmiş olacaqdır. Yupiterin ən böyük peyki Ganymedədir, amma ən böyük peyklərindən biri də Io peyki hesab olunmuş olacaqdır. Onun üstündə çox sürətli küləklər əsir. Yəni saatda sürəti 600 kilometrə çatan küləklər əsir. Bu küləklərin çox əsməsi ilə əlaqəli olaraq planetin üzərində çoxlu zolaqlar var. Ona görə zolaqlı planet də demək olar Yupiterə. Daha sonra Yupiterlə bağlı qeyd edə bilərik ki, onun 67 dənə peyki olacaqdır. Daxili planetlərin peyklərini qeyd etdik. İndi xarici planetlərlə davam elədik. Yupiter haqqında məlumat verdik. Gələk Saturna. Saturn o da xarici planet olduğuna görə qazlardan təşkil olunub. Amma biz bilirik ki, Saturnun ətrafında bir həlqəsi də vardır. Bu həlqə əsasən buz kristallarından, daş parçalarından ibarət olan həlqədir və ona görə də onu biz səmada asanlıqla seçə bilərik. Onun da temperaturu arasında fərq çox olacaqdır. Yəni səthində temperatur Günəşdən biraz da uzaq olduğuna görə mənfi temperatur, -178 Selsiyə qədər temperatur qeyd alınacaq və peyklərinin sayı 82 dənədir və ən çox peyki olan planet Saturn hesab olunacaq. Ən böyük peyki isə Titan hesab olunmuş olacaqdır. Və peyklərinin sayı da dedik 82 dənə peyki oldu. Daha sonra keçəcəyik Urana. Uran səmamızın mavi planeti, göy planeti hesab olunur. Göy.
Məsələn, Mars qırmızı planet idi. Uran isə səmanın göy planeti hesab olunur. O da planetdə çoxlu metan qazının olması ilə əlaqəli olacaqdır. Və Uranın isə 27 dənə peyki var. Ən böyük peyki isə Titaniyadır. Titaniya. Saturnun ən böyük peyki Titan idi. Titan. Amma Uranın ən böyük peyki isə Titaniya olmuş olacaqdır. Ən sonuncusu gələcək indi Neptuna. Neptun Günəş sistemində Günəşdən ən uzaq olan planet hesab olunacaqdır. Yəni səthində ortalama temperaturu hardasa -200-dən də çox olacaqdır. 14 dənə peyki mövcuddur və ən böyük peyki isə Tritondur və ən soyuq planet məhz Neptun hesab olunmuş olacaqdır. Neçə peyk qeyd etdik? 14 dənə peyk qeyd etdik. Onlardan da ən böyük peyki olacaqdır Triton. Uranın isə peyk sayı 27 dənə olacaqdır. Baxın, fikir veririksə də, daxili planetlərin hamısında peyk sayı azdır, amma xarici planetlərin isə peyk sayları daha çox olmuş olacaqdır. Belə, bunlar haqqında, planetlər haqqında da məlumat verdik. İndi gələk bizim yer kürəmizin yeganə peyki olan ay haqqında. Biz əvvəl kartografik modelləşmədə bir dənə cihaz keçmişdik. Hansı cihaz idi? Telluri. Telluri cihazında mərkəzdə nə dayanırdı? Günəş. Onun ətrafında yerin hərəkəti, yerin ətrafında ayın hərəkəti canlandırılmışdı. İndi burada niyə bunu qeyd elədim? Çünki səma cisimlərinin hərəkətini biz ya belə necə deyirlər, internet axtarış sistemlərində görə bilərik, ya da müəyyən kartografik modellər üzərində görə bilərik. İndi gələk yerimizin yeganə peyki olan ay haqqında danışmağa. Baxın, yerlə ayın arasındakı məsafə 384 min kilometrdir. Yəni ortalama məsafə bu qəbul olunmuşdur. Və biz bilirik ki, ayın səthində gündüzlər temperatur 160 Selsiyə, gecələr isə -150 Selsiyə qədər enmiş olacaqdır. Ona görə də yenə bunu nə ilə səbəbləndiririk, nə ilə əlaqələndiririk? Ayın atmosfer qatının olmaması ilə. Yerin planetar yaşında da ayda necə atmosfer qatının yaranmaması haqqında məlumat verəcəm. Ayda ümumiyyətlə çoxlu kraterlər mövcuddur. Məsələn, biz ona qeyd eləyə bilərik ki, Nəsrəddin Tusi adına krater vardı. Sonra Hüseyn Cavid adına, Müslüm Maqamayev adına kraterlər mövcud olacaqdır. Həmçinin eləcə də Marsda da bu şəxslərin adına kraterlər mövcuddur. Onu qeyd edeyim ki, ay yer ətrafında 28 gün dövr edir və tam 14 günlük aya biz bədirlənmiş ay deyəcəyik. Ay da səmadan biz baxanda, yerdən, yəni səmaya baxanda müxtəlif formalarda görsənə bilər. Ya yumru, ya yarım dairə, ya bir hissəsi bu şəkildə görə bilərik ayı. Biz buna ay səhifələri demiş olacağıq. Aya ilk dəfə 1966-cı ildə SSR-nin Luna gəmisi uçmuşdur. Daha sonra isə 1969-cu ildə Neil Armstrong Apollon 11 gəmisi vasitəsilə getmişdir. Deməli, aya gedən ilk gəmi 1966-cı ildə Luna 9 oldu. Bu SSR-nin idi. Bir də 1969-cu ildə Neil Armstrong Apollon 11 gəmisi vasitəsilə aya uçmuşdurlar. Bəli. Ay tutulması termini vardır. Biz bilirik ki, ay tutulması və günəş tutulması vardır. Gəlin birincisi ay tutulmasını deyək. Ay tutulması necə baş vermiş olacaq? Baxın, yerin kölgəsindən, birincisi gəlin bir günəş sisteminə baxaq. Bu günəş olsun. Günəş. Daha sonra burada yeri qeyd eləyəcəyik. Burada isə ayı qeyd eləyəcəyik.
Baxın, günəş şüaları yerdən tam keçə bilmir, ətrafından işıq formasında ayın üzərinə düşür və qırmızı bir kölgə yaradır. Biz buna ay tutulması deyəcəyik. Deməli, planetlər necə duranda ya da günəşlə planetlər arasında, ay arasında yer, günəş, ayın necə düzülüşündə biz ay tutulmasını qeyd eləyəcəyik. Baxın, günəş, yer, sonra ay. Belə duranda biz buna nə deyəcəyik? Ay tutulması. Ay tutulması. İndi gələk günəş tutulmasının bir sxemini çəkək. Bu günəş olsun. Baxın, bu səfər ay burada olacaq. Burada isə yer olacaqdır. Və fikir versiniz, günəş şüasının qarşısını bu səfər ay kəsəcək və yerdə müəyyən bir hissə ayın ölçüsü qədər günəşi görə bilməyəcək. Deməli, burada nə baş verəcəkdir? Günəş tutulması baş vermiş olacaqdır. Günəş tutulması baş vermiş olacaq. Belə, bunlar haqqında da bu qədər. Səma cisimləri haqqında demədiyimiz nə qaldı? Aha, səma cisimlərindən asteroidlər, meteoritlər və kometlər, onlar haqqında da bir məlumat verək. Birincisi başlayaq asteroidlər. Asteroidlərin öz orbitləri mövcuddur və öz orbitləri üzərində hərəkət edirlər. Asteroid. Və ən çox dedik ki, Mars və Yupiter arasında biz daha çox asteroidlərə rast gəlmiş olacaq. Asteroidlərə bəzən kiçik planetlər də deyirlər. Keçək indi meteoritlərə. Meteoritlər asteroidlərin parçalanmasından yaranan səma cisimlərdirlər. Məsələn, asteroid biraz daha iridir. O parçalananda onun hissələri meteorit hesab olunur və onların orbitləri yoxdur deyə sərbəst şəkildə haraya gəldi düşürlər. Ona görə onlara düşən ulduzlar da deyirlər. Məsələn, atmosferdə çox hallarda biz meteoritlərin parçalanmasını və yer səthinə gəlib çata bilmədiyini görmüşük. Niyə? Çünki atmosfer qatı, sıx atmosfer qatı var yerin. Atmosferin qatları da hansılardır? Məsələn, aşağıdan yuxarı troposfer, stratosfer, mezosfer, termosfer, eksosfer. Bu qatları keçib gələnə qədər bunlar, yəni asteroidlər parçalanır və kiçik-kiçik meteoritlərə, hətta onlar belə yer səthinə gəlib çata bilmirlər. Amma əvvəllər yerin planetar yaşında meteoritlər, asteroidlər yer səthinə kütləvi şəkildə gəlirdilər. Və ona da biz meteorit yağışları deyirdik. Və daha sonra gələk kometlər. Kometlərə isə quyruqlu ulduz deyilir. Quyruqlu ulduzlar da deyirlər. Elə bilin ki, onun hərəkəti zamanı toz və qazdan ibarət olan quyruqları vardır. Buna quyruqlu ulduzlar da deyirlər. Onlar kiçik səma cisimləri hesab olunacaqlar kometlər. Bu da bizim səma cisimlərimiz və kainat günəş sistemi haqqında olan dərsimiz. Sağ olun, hələlik.